Bayramınız mübarək. Xanımlar və bəylər, neçə belə gözəl bayramlara çıxasınız. Allah bütün tutulan orucları qəbul eləsin. Ramazan bayramınızı təbrik edirəm. Novruz bayramınızı da təbrik edirəm. Bol ruzu bərəkətli. Bax, evə daxil olmuşuq. Seyf qapından təmin olunub. Hamam sanuzelləri ayrılığındadır. Dəyərli izləyəcəyimiz. Bütün aksesuarlar da quraşdırılıb. Tam qaydasındadır. 72 kvadratdır mənzilimiz. Yerlər istipoldur. Bir dənə dəhliz hissəsini göstər təzədən. Bax, görsünüzə geniş səliqəli giriş hissəsi var. Bax, beləcə bir dənə gözəl səliqəli giriş hissəsi var. Xanımlar və bəylər, 3 otaqlı düzəlmə, kvadratı 72 kvadratdır. Qonaq otağının dənə genişliyinə baxın, səliqəli. Prospekt yolunun kənarı. Bura yataq otağıdır. Bura yataq otağıdır. Prospekt yolunun kənarı Heydər Parkına yaxın bir ərazidə. Çıxdın Heydər Park, xanımlar və bəylər. Burada yerləşir bizim uşaq yataq otağımız. Tam təmirli. Gəl bir dənə keçək mətbəxlə tanış olaq. Qiymət dəyərli izləyicilər. Videonun sonunda deyəcəm sizə. Bir dənə buna bax. Qonaq otağına baxın, səliqəli. Lüstrudur, pərdəli, gizli işıqlardan hamısı quraşdırılıb qaydasındadır. Dəyərli izləyicilərimiz, 2 sürətli liftdir, suyu, qaz işığı, bütün kommunallar var. Mətbəxin də genişinə bax. Qazdır, xaladelkin yeridir, aspiratordur, hamısı quraşdırılıb qaydasındadır. Eyvan da buradadır. Bax, yağlı yeməklər bişirirsən, hə? Burada gəldim də qəşəng yağlı yeməkləri bişirdim. Yerlər istipoldur. Bir daha balkondan panoramasına bax. 16 mərtəbəli binanın yerləşir 12-ci mərtəbəsində dəyərli izləyicilər. 8-ci mərtəbə. Üzrlü sayın, 8-ci səhv saldım. Başqa ev vardı, çəkişirdim ona görə. Bu da bizim gözəl qonaq otağımız. Prospekt yolunun kənarı xanımlar və bəylər, 72 kvadrat start qiymət 133 min manata, real alıcısı təbii ki endirim olunacaqdır. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun. Bir daha bayramınızı təbrik edirəm.